Hamza salam dostlar, bugün sizinle birlikte PUBG Mobile oynayacak. Oyunumuza girdik. Hamza salamlar. Kanalıma abone olup like atmayı unutmayın. Bildirimleri de atın. Bildirimleri, like'ları gömdürün ora. Gömdürün like'lar dostlar. Like'ları gömdürün size. Bir 10.000 like gelsin size vlog çekeceğim. Sesler biraz kırık kırık gelebilir. Onun için beni bağışlayın. Oyunumuz açılır. Açıldı. Ve biz eğlenince girer. Kesin şu an bir yani. Oyunumuz açılsın. Geliriz. Oyunumuz açıldı. Ve ben hospital yeneceğim. Hospitalda çok adam olmur ama dodgeball falan çok adam olur o taraflilerde. Ona göre ben hayatıma risk atmak istemem. Hospitala inerim. Bakın dostlar, bunlara bakın. Gidip alanı ölürler. Ben bilmiyorum, bunlar alanı diyesen hoşçuyorlar bunlar. Ancak alanı ölürler. Bot var yanımda diyesen. İnşallah bu değil. Çünkü alan bulmak istedim. Bak bak. Hareketlere bak. Benden kaçmak istedim bu bot. Ama benden kaçabilmez. Hamı benden kaçabileceğini sanırım. Bilmiyorum niye. Gedirik bu botun yanına. Ya botu ya burada. Botlar çok geçer yere gizlenirler. Bilmiyorum bunlar bottu ama yine de geçer yerlere gizlenirler. Öldük dostlar. Hiç olmaz, yine başlayarak. Ve dostlar geldik. Bu hareketi bilen varsa yorumlara yazsın. Bu sefer Pochinki yenirəm. Ve biz yere inək gəlirik. Hə dostlar, yere in, yerimizə indik. Pochinki'yi görək sağ çıxa biləcəyik Pochinki'dən. Mən umaram ki çıxarıq.
Bax, bax, bax. Ve adam orada pusdu. Deyəsən. Adam bu evdədir. Adamı mən görürəm. Can azdır. Çox azdım da. Mən gedirəm ona. Basaram. Ölsəm də heç gün olmaz. Baxın dostlar. Bunlar həmişə pusur. Bilmirəm burada pusanda uda bilirlər, uda bilmirlər. Amma biz bunlara öyrətdik ki, uda bilmirsiniz. Və bir nəfər də qabağımızdadır. Onu mən gördüm. İndi sən nə eləyə bilərsən? Bunları vırdıq o dostlar. Və 3 kilimiz var. Hələ də adamlar var amma. Öldük dostlar. Amma yenə də heç nə olmaz. 3 killə 3 kill vurmuşuq. Adama halal olsun. Yaxşı oynayır. Dediyim kimi, abunə olub like atmağı da unutmayın. Burada nə eləmişik? Və 61 RP olduq. Və bu sonuncu oyunumuzdur. İstəyirsiniz bir Metro Royale oynayaq. Metro Royale oynayaq bir dənə. Silahlarımız AVM M249. Burada belə şey var. Bu lazımsızdır. Bunu sat. İndi gedək oyunumuza. Bundan, bundan.
işlerimiz ne nedi? Neçə gündə oynamıram bunu. Dürbünümüz yoxdur. Bir dənə dürbün alaq. Buradan deyil, buradan da deyil. Buradan. Və 4x sala bilərik. Bu gecə böyük görüş gözləyir. Allah. Bir dənə də 6x. Və bunları taxaq silahlarımıza. Yerimiz yoxdur. Niyə? Bunlardan bir yetisini sataq. Dörd ikisi. Aa, səkiz ikisimiz varmış. Hə. Dörd ikisimizi sataq. Neçə gündə oynamıram da ya, bilmirəm. Nə, niyə belə olur, bilmirəm. Saat 13.40 saat 2-yə qalıb 20 dəqiqə. Oyunumuz açılsın. Mən dostlar, burada dostlarımız var, amma bir dənə rus var. Mən heç rusları sevmirəm. Erməniləri də heç sevmirəm. Alana da girmək olmuş. 9 saniyə qaldı. Mən buradakı evlərə gedirəm. Açılsın. Açıldı. 29 dəqiqədən sonra geri dönürük lobiyə və bu mərmilərimizi dolduraq. Bax, bir dənə çilimizə niyə çalırsınız? Çantamızda bu var. Kuşan. Aa, buna da kuşan mı olur? Aldık bize buna koş kuşan. Orada satışma var, oraya gelirəm. İnşallah ölmərəm dedim. Burada bir adam var. Bunu öldürə bilərəm mi? Öldürə bilmirəm mi? Onu bilmirəm. Çilimi çalırlar bunlar. Nəfər də var. Bunu da heç olmasa mənə salın. Və gedirəm bunu öldürməyə. Hə. Bir kilimiz oldu. AVM ilə məni baydı. Məni vurmasa yaxşı olar.
Mene yardıma mene. Ve bu bir numara mene kurtarsa yaxşı olar. Sağ ol bir numara. Allah razı olsun. Adam, mənə bir dənə də qurtara bilərsiniz. Adam hilə divar arxası vurur. Məni. Qaqaş, mənə qurtar. Nə olar? Çit. Çitin varsa, çit sala bilərsən mənə. Çit. Mənim tez çit tapmam lazımdır. Ay, bunlar öldü. Bunlara yardıma gedə bilmərəm, çünki canım yoxdur. Canım olsaydı gedə bilərdim bunlara. Bu burada. Vurma. Oy. Adam halal olsun. Arkamdan vurdu ama. Arkamdan vurmasaydı o, ben onu vurabilirdim. Lobiye dönürük. Ve dostlar, sağ olun. Özünüzə yaxşı baxın. Və bu ədiyyələrimizə də açaq 20,000 pul verdi. Bunları da alaq və videomuzu bitirək. Bir dənə belə bir şey verdi. Bunları kullan deyək. Sonra yenə bura girək. Bunu da kullan deyək. Və burada bir şeylər var. Bunları alaq. Və bu buradan çıxaq. Nəylərimiz var? Mənim ən yaxın dostum var. O 100,000K olur. 74,007K-dır. Ondan popüler olacağım ki olsun. Altı dənə də belə. Popülerliyimiz bitti. Buradan motor alabiliriz. Alsaq çox yaxşı olar. Dostumuz həm sevinər. Ala bilmirik. Bəlkə kanalımızın səviyyəsi az deyə olmur. Buna girək. Buradan bunları tümünü okudum sayı bu. Bunların hamısını silək. Ayarlardan. Bir dənə bunu eləyə bilərəm. Bu yaşıl. Mənim yaşıl ən sevdiyim bir rəngli. Və dostlar, özünüzə yaxşı baxın. Görüşərik. Sağ olun. Like atıb abunə olun. Sağ olun. Öpürəm.
İstiyorsun. Bir maç da oynayabiliriz. Eğer istiyorsa. Onda. Sağ olun. Salamat kalın.